Bakıda Azərbaycan-Rusiya biznes forumu keçirildi. Forumun açılış mərasimində İqtisadiyyat Nazirinin müavini Rüfət Məmmədov bildirdi ki, belə biznes forumlar iki ölkə arasında ticarət əlaqələrinin inkişafına xidmət edir. Dün Sverdlovsk vilayəti ilə Azərbaycan arasında bir sıra sənədlər imzalandı. Həmin imzalanan sənədlər arasında təhsil sahəsində imzalanmış müqavilələr də mühüm əhəmiyyətə malikdir. Rusiya Azərbaycanın mühüm ticarət tərəfdaşıdır. Rusiyanın Cənubi Qafqazla ticarətin yarısı Azərbaycanın payına düşür. Belə ki, bu ilin 7 ayında iki ölkə arasında ticarət dövriyyəsi 23% artıb. Rusiya Azərbaycan iqtisadiyyatında 4,7 milyard dollar investisiya yatırıb. Azərbaycan isə Rusiyaya 1,2 milyard dollar yatırıb. Ötən il Sverdlovsk vilayəti ilə ticarət dövriyyəsi 95 milyon dollar təşkil edib. Bu il 100 milyonu keçəcəyinə ümid edirik. Sverdlovsk vilayəti ilə ticarət əlaqələrinin genişləndirilməsi üçün böyük potensial görürük. Qeyd edək ki, biznes forum çərçivəsində Yekaterinburq şəhərində logistika mərkəzinin yaradılması ilə bağlı Sverdlovsk vilayəti arasında anlaşma memorandumu imzalandı. Gələn il Rusiyanın Sverdlovsk vilayətinin sənaye müəssisələrindən ibarət işgüzar missiyasının Azərbaycana səfəri nəzərdə tutulur. Nazir qeyd edib ki, missiya tibb avadanlıqları, kimya, IT və digər sahələri əhatə edəcək. Ötən il Sverdlovsk vilayəti ilə Azərbaycan arasında ticarət əlaqələri genişlənib, lakin bu sonuncu hədd deyil. Ticarət əlaqələrinin daha da genişləndirilməsi üçün böyük potensial mövcuddur. Biz azərbaycanlı hər bir biznesmenlə işləməyə hazırıq. Xatırladaq ki, 2018-ci ildə iki ölkə arasında ticarət dövriyyəsi 19% artıb və 2,5 milyard Amerika Birləşmiş Ştatları dollarını keçib. Azərbaycan və Rusiyanın Sverdlovsk vilayəti ilə ticarət dövriyyəsinin həcmi isə ötən ildə 83% artıb və 95 milyon dollar təşkil edib.